Bir zamanlar dayanacaq olan və sonradan zəbt edilən ərazi. Binəqədi şosesində piyada keçidinin yaxınlığında inşa edilən bu binanın sahibi nəinki dayanacağı zəbt edib, hətta piyadaların yolunu belə kəsib. Bu məsələlərin araşdırılması təbii ki, rayon icra hakimiyyəti üzərinə düşən bir məsələdir. Biz rayon icra hakimiyyətlərinə, haradakı dayanacaq məntəqələr zəbt olunub, belə bir hallar varsa, biz rayon icra hakimiyyətlərinə müraciət edirik ki, həmin ərazidə mövcud çatışmazlıq, yəni sərnişinlərin və piyadaların təhlükəsinə mane yaradan, əngəl yaradan məsələ aradan qaldırılsın və sərnişinlərin ictimai nəqliyyatdan rahat təhlükəsiz hərəkət etməsi üçün uyğun şərait yaradılsın. Xətai rayonunda artıq o ictimailəşdirilən məsələ qismən öz həllini tapıb və dayanacaq məntəqəsinin ətrafında hasarlanma işləri aradan qaldırılıb. Hazırda dayanacaq pavilyonunun dəymiş zərər aradan qaldırılıb. Binəqədi rayonundakı məsələ ilə bağlı isə hazırda rayon icra hakimiyyətindən bilgi iş aparılmaqdadır. Ümumiyyətlə, piyadaların səkilərdə yolunu kəsənlər az deyil. Söhbət qanunsuz zəbt edilmiş piyada səkilərindən gedir. Paytaxtın bir çox ərazisində səkilərin üzərində dayanan avtomobillərə tez-tez rast gəlirik. Artıq məsələ həll edilmək üzrədir. Bakı Nəqliyyat Agentliyi problemlərlə bağlı apardığı araşdırmaların nəticələrini açıqlayıb. Artıq Nəsimi, Sabayıl, Binəqədi və Nərmanov rayonlarında bu işlər tamamlanıb. Və Nizami rayonun Qara-Qarayev prospektində isə hələ ki, Nizami rayonda Qara-Qarayev prospektində bu işlər də görülüb. Əldə etdiyimiz nəticələr isə bunu demək olar ki, ürək açan deyil. Belə ki, bir çox yerlərdə piyada səkiləri ya yaşə, ya ticarət və obyektlər tərəfindən zəbt edilib, ya da ki, standartlara uyğun cavab vermir. Belə ki, bu cür hallarda piyadalar məcbur olurlar yolun hərəkət hissəsinə çıxsınlar. Bu da onların təhlükəsizliyini təmin etməkdə çətinliklər ortaya çıxarır. Qeyd edək ki, Azərbaycan Respublikasının dövlət tikinti normalarına əsasən yerli əhəmiyyətli küçə və yollarda səkinin piyada hissəsinin eni 1,5 metrdən az olmamalıdır. Onu da vurğulayaq ki, bəzi hallarda taksi sürücüləri tərəfindən də səkilər zəbt olunur. Bu da piyadaların hərəkətində problemlərə səbəb olur. Bu səbəbdən də Bakıda taksi xidmətinin keyfiyyətinin artırılması məqsədi ilə bir neçə layihə üzərində iş aparılır. Bir sıra cəhətləri ilə Bakı şəhərinə oxşar olan inkişaf etmiş şəhərlərin təcrübəsi öyrənilir. Yaxın vaxtlarda bu sahədə ciddi dəyişikliklərin olacağının hər birimiz şahid olacaq. Hazırda yeni taksi dayanacaq məntəqələrinin yerləri müəyyənləşdirilir. Bu zaman xüsusilə önəm verilir ki, həmin o yerlər dayanacaq məntəqələri elə bir ərazidə olsun ki, həm insanlar oradan daha sıx istifadə edirlər. Eyni zamanda elə yerlərdə müəyyənləşdirmək istəyirik ki, təşkil etmək istəyir daha doğrusu taksi dayanacaqlar ki, həmin o taksi dayanacaqlar olduqları ərazidə digər nəqliyyat fasiləsi, ümumiyyətlə hərəkətin intensivliyinə, fasiləsinə maneçilik yaratmasın. Hazırda 180-ə yaxın taksi dayanacağı tərəfimizdən müəyyənləşdirilib var və bu dayanacaq məntəqələrinin pasportlaşdırılması işləri aparılır, müvafiq nişanlanma işləri aparılır. Lakin yeni taksi dayanacaq məntəqələrinin təşkili, eyni zamanda mövcud taksi dayanacaq məntəqələri hələ ki, o olduğu ərazidə hərəkətə maneçilik yaradır, onların ləğv edilməsi istiqamətində işlər davamlı olaraq aparılır. Qeyd edək ki, Bakı şəhərində piyada səkilərinin təhlil edilməsi işlərinə başlanılıb. Bakı Nəqliyyat Agentliyi tərəfindən aparılan təhlil piyadaların təhlükəsizliyini təmin etmək məqsədi daşıyır.